Birden sizi sağlayıram. Bile bir avtomobille başlayalım videomuzu. BMW Y39. Salonu böyle ağ renkdədir. Göz qabanda salon. Sırtını göstərək. Maşın neçə ildir? 97-ci ildir. 97-ci ildir. 3-5 motor. 3-5 motor. Qiyməti də 9000-dir. 9000 qiyməti var. Qalışma var. Olar. Əlaqəm biraz deyəsiz. 055-304-0044. 304-0044. Motoru problemi, karobkası. Motor da bez nömrədir, motor karobkası. Hər şey icazə istədi. Çatdım burada. Qaraşın maşın haqqında danışsın. 3-2 motordur maşın, əla vəziyyətdədir, hər bir şey işləyir, yəni işləməyən bir şey yoxdur. Avtopilotundan tutmuş hər bir şeyinə qədər. İli 2000-dir, qiyməti 9500-dir idi, yəni maşın çox əla vəziyyətdədir, qapını baxsın, tək, hər bir şey işləyir. Sileniya qızdırmaları tutmuş hər bir şeyinə qədər. İşləməyən bir şey yoxdur. Qiymətlə razılaşma olar. Qiymətlə razılaşma olar. Sizə bir çöldən də çəy maşını göstərəm. Motorun karobkası heç bir problemi yoxdur. Maşın tərtəmiz maşın. Otursun maşın. Bəli, bəli, bəli. Lüku nə qədər işləyir? Lüku da var. Aşağılığı nömrəsi deyəsiniz? 055-750, açıqdır, açıqdır. 055-755, 06-61. Tam çəkmiş abi. Növbəti bir avtomobil, Mercedes. Qaraş maşın haqqında danışaq. 93, 2 motor dizel, mexanika. Problemi nə var? Problemi heç nə. Motorun karobkası. Əla vəziyyətdədir, heç nə problemi. Motor təzə yığılıb, qiyməti 9,5 deyirəm. Motor təzə yığılıb, aha. Bəli. Yəni 15-20 min sürmüşəm yığılandan sonra. Android monitor 71-50, 6 kolonka, usliti, əsl cüzdüləri, lük işləyir, hər bir şey. Lüku da var. Qiyməti dediniz 9000. Qiyməti 9,5 deyirəm. Aha. Dalışmalar? Olar. Əlaqə nömrəsi? 076-633-6655. 6655. Sıxaq söylərini göstərək. Növbəti bir avtomobil BMW Y60. Salonu belə bir vəziyyətdədir. Neçənci ildir? 2005. Karobkası, motor icra vəziyyətdədir. Hamısı yaxşı vəziyyətdədir. Başqa problemlə nə var? Heç bir problem yox. 30 maşın, düzdür? 30. Qiymət neçədir? 19200. Qalışma var? Olar. Zavod M. Zavod M-dən çıxır. Motor neçədir? 2.5. 2.52. Ağır vəziyyətsiz. 050 330 2404. 2404. Arkası peşet koşuyor yani. Bir avtomobil Hyundai. Bu da Jeep'ti.
Kaç maşın hakkında danışak? İlini sarı. 2012 motor. Senin o. Başka problemin ne var? Hiçbir problem yoktu. Motor karabkası. Motor karabkası ideal vaziyette, udar yoktu. Udar yoktu. Sonunu da göstereyim. Böyle bir vaziyette var. Polno pol. Kıymet ne sarı? 21.500. Yalaşmalar? Benim. Alak mı vaziyetsiz? 055-800. 055 800 nömrətəsi dəyişmiş. 800 9108 9108 Radışmola qiymətdə? Əlbəttə ki. Radışmola. Aldım buna. Bir Opel Astra. Son vəziyyəti belədir. Qaraş maşın haqqında danışa. Nisancı ildir? 2006-cı ildir. Problemə nə var? Problemi. Problemi yoxdur. Mexanika avtomat qutusudur. Mexanika. Sonra? 1.3 dizildir. Motoru karabkası. Səhv vəziyyətdədir. Qiymət nisədir? 10.300 rallaşma var. Hacı? Rallaşma var. Əlqin vəziyyətsiz? 055-244-9242 Təzin deyəsiz eşin əldə gəlir. Təzin deyəsiz o zaman. 055-244-9242 Şuradan da göstərim. Bir Y60 kuzalı BMW. Arxa salonu. Salon göz qabağındadır. Qaraş maşın haqqında danışaq. Neçənci ildir? 2006, 3 motor benzin, təmiz servis. Belə qlobal bir problemi də yoxdur. Motoru, karabkası. Karabkada heç bir problem yoxdur. Motorda? Motorda klapan sanik problemi var. Klapan, aha, problemi var. Qiymət neçədir? 15.000. Yəni ki o klapan nəzə alasıdır, düzdür? Onu almışam, yüngül endirim də olacaq. Hə, rallışma olar yəni qiymətdə. Əlqin vəziyyətsiz? 050-884-9771 97-71 1000-də probeqdədir. 300 neçə? 21.000. 321.000 probeq var. Bezdet aldı. Kraska deyib? Sağ, bir dənə sağ qeylasına deyib. Bəs vurğu da olub? Yox. Dem bezdet aldı. Bir dənə bax bura kraska deyib. Var. Ha burasını kraska deyib. Super. Zavod zapaskasına qədər üstündədir. Ümid edirəm xoşunuza gələcək. Səti bir avtomobil, Hyundai nədir? Veracruz. Veracruz. 2007-3 motor dizel, polno full. Salonu ideal vəziyyətdədir. Bəli, maşın haqqında danışaq. Maşın 2007-3 motor, Hyundai Veracruz, polno full. Hər bir şeydə işləyə vəziyyətindədir. Yəni, super vəziyyətdə. Öz şəxsi maşınımdır, öz adımızadır. Maşının problemində nə var? Bir dənə kosmetikada göstərəcəm onu da. Kosmetikada indi göstərəcəyik. Motorunu, karabkasını da idealdır. Super. Bütün bu funksiyalar zaten işləyir. Hamısı multiolu, hamısı. Hamısı işləyir. Aha. Hamısı işləyir. İlaçlar bir probeqi var. HD, kondisionerdir, lüktür, sidinə qızdırıcılardır, memory paketdir. Hamısı da, yəni polno fulldur. Polno fulldur. Buraları da göstərim. Hamısı. Siz olsun.
7 nəfərlikdir, düzdür? Evet, evet. 7 nəfərlikdir. Qiymət neçədir? 19.5-dir, razılaşarıq real alacağını. 19.5 razılaşma olar. Yəni yüngüllük kosmetikası bax burdadır. Cüzi bir şeydir. O da 300 manatı da deyil. Boz vaxtım yoxdur da. Evrəsə rəngi başqa maşında vurğu, dar söhbəti yoxdur. Vurğu olmuyor, budar da olmuyor. Qəti yəni, qəti. Əlaqə nömrəsini deyəsiniz? 070-448-19-19 19-19 Bakıda Nərimanovda yerləşir. Bakıda Nərimanovda baxa bilərsiniz. Nə təşkisiz? Söhbəti yoxdur. Harasını deysən bax. Maşının üzü, motor da xod deyim bax, super. Hər şey icad istədi, boş. Otomobil Hyundai Sonata. Qaraş maşın haqqında məlumat verək. Maşın 2005-ci ildir. 2004 motordur. 2.4 motor. Aha. Və hədisə 500-600 manat xərc var. Kondisioner işləmir. Patres dəyişilməlidir. Patres satılır. Udan zadı yoxdur. Təkərlər zadı normaldır. Rəng dəyib? Rəng dəyib. Lokka kraskan abdamı rəngsizdir. Sonra 11 minə deyirəm. 11 min. Razılaşma var? Hə, danışma olar. Gəlsən. Gələn olsa danışma olar. Əlaqə nömrəsi deyəsiz? 51-757-71-05 Problemi nə var başqa? Motoru, karabqası? Yox, motor, karabqa ideal şəkildədir yəni. Rusinki tutur, tutur. Yox, son işləmir, yox. Sadəcə boş şey, təkərlərdən yığırsan düzəlir onu. Hə. Yəni xərc boş şeydir. Çıxaq çölünü göstərək. Hə. Dən, yol versin. Buyur, buyur. Opel Vectra. Maşın neçənci ildir qardaş? 99-cu ildir. Problemdən nə var? Nədir? Problemdən. Problemi heç nə, ideal maşındır. İcra vəzifədədir. Zavod maşını. Karobka mexanikadır. Başqa problemi nə var? Nə? Motoru, karobkası. İdeal maşındır. Heç bir problem yox. Heç xəstə tələb eləmir. 30 maşın düzdür. Qiyməti neçədir? Hə? Qiyməti. Qiyməti 6.5 deyirik. 6.5. Razılaşma var? Razılaşma var. Əlaqə nömrəsi? Əlaqə nömrəsi? Hə? Əlaqə nömrəsi? 055-269-4159 4159 Dər açıq, dər açıq. Növbəti bir avtomobil. Üçüncü seriyadır. Qırmızı bir gözəl salonu var. Ulduz. Damı ulduzdur belə. Monitor qoyulub. Qardaş maşın haqqında danışa. İnternet değildir. 99. Motoru. 2 motor. Problemler ne var? Ne? Motoru, karabkası problem. Hiç ne yok. Başka, kıymet neyse de? 9.300. Kalışma var. Olur.
Ağır nəziyyəsiz. 070 298 3242. Hə. Bir avtomobil Hyundai. Qaç maşın haqqında danışaq? Neçənci ildir? 2012. 2012-ci ildir. Motoru 2 turbo. 2 turbo. Problemlə nə var? Motoru, karobkası. Heç bir problem yox. O düşür maşın düzü. Qiymət neçədir? 20 deyirəm. Razılaşmalar? Bəli, razılaşmalar. Sağ çörünürsə. Əlaqə nömrəsiz? 051 486 76 79 76 79 Bir avtomobil Hyundai nədir? Sanata. Hyundai Sanata. Qaraş maşın haqqında danışaq, neçənci illi? 2015-dir. 2 hibrid. Onunla full maşındır. Heç bir vuruqsuz, heç bir lüku yoxdur. Başqa... Yəni lüku yoxdur, o da deyil. Koreyadır. Koreyadan gəlmədi. Başqa motorunda heç bir yerində, yox. Heç bir şeyində problem yoxdur. İdeal istəyir, düzdür? İdeal vəziyyətdir. Hibriddir. Hə. Başqa qiyməti neçədir? 27.000 yarım. 27.000 yarım. Razılaşmalı qiymətdə? Razılaşmalı var. Əlaqə nömrəsiz? 050 679 76 76. 76 76. Bir avtomobil Kia. Maşın haqqında 2004 benzin servis. 2008-ci ildə 1.4 benzin. 188.000 orijinal probekdə. Aha. Qiymət də 12.800. 12.800 qiyməti var. Razılaşma qiymətdə yenə də. Razılaşma olar. Öz maşınımızdır. Əlaqə nömrəsiz? Yağ da təzə dəyişilib. Heç 1000 kilometr olmayıb. Təkərlər təzə dəyişilib. 2 ay olar. Motorunda, karobkasında problem var? Heç bir problem yoxdur. Problemsiz maşındır. Əlaqə nömrəsiz deyəsiz? Hə? Əlaqə nömrəsiz. 050 888 88 39 88 39 Vuruq olmayıb, udar da olmayıb. Vuruq yox, udar yox. Hər şey cavab etsin. Bir avtomobil Opel Astra'dır. Opel Astra. 48 avtomat. 1.8 avtomatdır. 99-cu il. 99-cu ildir. Normal vəziyyətdədir. Arxası nədir? Hə, arxada şey var. Onlar düşür. Hə, sonra? Sonra? Problemi nə var? Motoru, karobkası problem. Hansısa bir problem yox. Vurğu udar olub? Yox. Udarsız maşın. Kraskası dəyib? Yox. Qiyməti? 78, 7800. Razılaşma var? Hə, razılaşma. Əlaqə nömrəsiz? 050 256 2561. 2561. Thank you.
Fərqli bir avtomobil Toyota Prius. Qardaş, maşın haqqında danışaq. Neçənci ildir? Maşın 2006-dır, 5 klassikadır. Rəng deyməyib maşına. Yəni səliqəli sürülüb. 15 minə deyirəm. 15 min. Razılaşmalar? Razılaşma var, sözsüz ki var. Əlaqə nömrəsi? Əlaqə nömrəsi 050-218-69-45. 69-45. Bundan problemi nədir? Heç bir problem yoxdur. Otur sür maşını, düzdür. Otur sür, çıx yoxdur maşını. Arxa salonu da çəkək. Qiyməti dəyərmi? Komentdə yazın. Qiyməti bir avtomobil, Mercedes Panorama. Qardaş, maşın haqqında danışın. 2004-cü ildir. 2-4 motor. 2-4 motordur. Konlu. Hər bir şey işləyir. Motorun karbukasında problem var? Heç bir problem yoxdur. Heç bir problem yoxdur. Qiymət neçədir? 16.000. Razılaşma var. 16.500. Razılaşma qiymətdə? Real alınması razılaşar. Əlaqə nömrəsiz? 050-676-1176. Təzin deyəsiz? 050-676-1176. 1176. Növbəti bir Mitsubishi, bu da cipdir. Qardaş, maşın haqqında danışaq. Maşın 3 motordur, 2008-ci ildir. Heç bir kosmetik işi yoxdur. Kosmetik işi, hə, ideal. Kraska deyən yerləri var, amma kosmetik heç bir işi yoxdur. Bütün raskolniklər dəyişilib. 21.500 manat. 21.500, alışma olar? Olar. Karobkası, motoru? Heç bir problem yoxdur. Heç problem yoxdur, 30 maşındır. Son rəzisini göstərim. Siska, Pedirovka, hər bir 7 şey. Nəfərlik düzü. 7 nəfərlik. Qiymətin dediniz? 21.500. Razılaşma olar qiymətdə. Əlaqə nömrəsi deyəsiniz? Əlaqə nömrəsi. 070-321-6100. 6100.